İsmayıl rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat zamanı narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan əvvəllər məhkum olunmuş Xürrəm Rəcəbov və Şahin Məmmədov saxlanılıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, onların yaşadıkları ünvanlara baxış keçirilərkən xüsusi qulluq göstərilərək yetişdirdikləri çətənək yolları aşkar olunub. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Cəmilə Nəsir qızı Rafiq Həsənov bu gün informasiya proqramı üçün.